Rusiya neftinin qiymətinə limit qoyulması barədə razılığa gəlinib. Gəlin əvvəlcə bu ümumiyyətlə hansı anlama gəlir? Nə deməkdir neftin qiymətinə qoyulan limit? Neftin və yaxud qazın və yaxud hər hansı bir digər əmtənin və yaxud xidmətin qiymətinə qoyulan məhdudiyyət əvvəl onu qeyd etmək lazımdır ki, bu şübhəsiz ki, heç bir halda bazar mexanizmi kimi qəbul oluna bilməz və biz görürük ki, liberal iqtisadiyyatın beşiği olan Qərb hal-hazırda tamamilə antiliberal və antibazar alətlərinə üst tutur və belə olan halda maraqlıdır. Yəni, uzun illər ərzində biz iqtisadi dərsliklərdən, Qərb iqtisadçılarının elmi əsərlərindən oxuduğumuz o liberal bazar iqtisadiyyatı fəlsəfəsinin təntənəsi yanaşmalarının nə dərəcədə lazım olduqda, o lazım olduqdan da dırnaq arası qeyd edirəm, çünki bir qədər sonra mən bunun izahını verməyə çalışacağım ki, yəni bunun nəticələri və fəsadları necə olacaq. Amma yəni görünən odur ki, bütün o nəzəriyyələrdə yazılan bazar iqtisadiyyatının az qala bir yerdə cənnət olması ilə bağlı o yanaşmalar və fərziyyələr, mən deyərdim ki, bax bu son həftələr ərzində puça uğruyur və demək olar ki, tamamilə alt-üst olur. Axı bazar münasibətləri, o cümlədən beynəlxalq ticarət münasibətləri çərçivəsində hansısa bir siyasi inzibati qərarla qiymət həddini necə müəyyən etmək olar? Bu tamamilə bazar fəlsəfəsindən uzaqdır, amma hazırda heç bu da önəmli deyil o dərəcədə. Hazırda ən önəmlisi odur ki, məndə elə bir fikir formalaşmaqdadır ki, Avropa rəsmiləri, Avropa liderləri, Avropa iqtisadiyyatının real sektorunun və deməli bütövlükdə Avropa iqtisadiyyatının, Avropanın iqtisadi və sosial mühitinin dağıdılmasına doğru çox sürətlə irəliləyir. Qəbul olunan qərarlar o qədər absurddur ki, mən elə gəlir ki, biz yaxın aylarda Avropanın sosial-iqtisadi müstəvisində də, siyasi müstəvisində də çox ciddi dəyişikliklərin şahidi ola bilərik. Elşad müəllim, onda Rusiya nefti ilə bağlı qiymətə qoyulan limit, mən belə anladım ki, sizin şərhlərinizdən Rusiyaya o qədər də ciddi təsir göstərməyəcək. Əksinə, Avropa ölkələrinə ciddi təsir edəcəyi ehtimalı çox böyükdür. Bunu biz hansı əsaslardan deyirik? Bilirsiniz necədir? Bax, mən çox təəssüf edirəm ki, bizim də kütləvi informasiya vasitələrinin xeyli hissəsi bu tip məsələlərə belə sistemli və kompleksli yanaşmır. Dünəndən məlumatlar gedir ki, bəli, limitlər tətbiq olunacaq, amma məsələni həmişə bu tip xüsusilə məsələləri, bu tip mürəkkəb istiqamətdə, mürəkkəb bir sistemə malik olan kompleksli məsələlərə sözsüz ki, kompleksli və sistemli yanaşılmalıdır. İndi axı ona da fikir vermək lazımdır ki, əks tərəf nə idi? Əks tərəf də deyir ki, heç bir limit çərçivəsində biz bu ticarəti reallaşdırmayacaq. Yəni o ölkələr ki, limiti tətbiq edəcək, biz sadəcə olaraq onlara nə neft satacaq, nə qaz. Və buna niyə bu qədər diqqət yetirilmir? Axı bu ticarət iki tərəfli olur. Mən məhsulu satanamsa, mən məhsulu satmıramsa, siz nə qədər limit qoyursunuz, qoyun, o məhsul sizə çatmayacaq ki. Yəni bunu ən belə sadə dildə desək, yəni ticarətdə iki tərəf yoxdursa ticarət mümkün deyil. Ona görə də o Rusiya rəsmisinin, Rusiya hökumətinin sədr müavini Novakın konkret bəyanatı oldu ki, o dövlət və yaxud o şirkət ki, bizə qeyri-bazar məhdudiyyətləri, qiymətlə bağlı məhdudiyyət qoyacaq, biz onlara nə neft satacaq, nə qaz. Yəni, və onun səhərsi günü yeri gəlmişəm. Buna da niyəsə təəssüf ki, bizim kütləvi informasiya vasitələrinin xeyli hissəsi heç bir reaksiya vermir. Şimal axınının müxtəlif açıq qeyd etmək lazımdır. Bəhanələrlə tamamilə Rusiya tərəfindən dayandırılması prosesi baş verdi. Şimal axını ilə bağlı, yəni artıq bu ayın əvvəlindən qaz Avropaya getmir. Bu nə deməkdir? Bu o deməkdir ki, artıq Rusiyadan
Avropaya nəql edilən qazın yalnız iki xətti qalır. Türk axını maksimum gücləşləyən, çünki Türkiyə ilə Rusiya arasında münasibətlərdə ciddi problem yoxdur. Və Ukraynadan o da kəskin şəkildə 7-8 dəfə azalmış həcmlə, bu da maraqlıdır ki, Ukrayna niyəsə öz ərazisindən tranziti dayandırmadı. Həmin ölkə üzərindən gedən tranzit, yəni Yamal Avropa qaz kəməri tamamilə dayandırılıb, şimal axınının dayandırılması ilə bağlı da Rusiya qərar verdi. Bu artıq bu qışda qaz qiymətlərinin ən konservativ proqnozlarla 4000 dolları keçməsi deməkdir. Bu isə o deməkdir ki, siz təsəvvür edin, hətta Rusiya 3 dəfə, 4 dəfə qaz ixracatını azaltsa da, o qiymət artımı hesabına bu prosesi tam şəkildə artılaması ilə kompensasiya edəcək. Bəs Avropa iqtisadiyyatı nə istehlak edəcək? O qədər alternativ burada maraqlı var mı? Eşad müəllim, burada maraqlı bir sual yaranır ki, bəs bu qərarı verəndə G7 götürqo eləməyib, yəni qarşı tərəfin, yəni Rusiyanın belə bir addım atacağını düşünməyibmi? Rusiyanın açıqlaması var ki, hə, siz qeyd etdiyiniz kimi limit qoyurlar, qoysunlar, biz də satmayacağıq. Söhbət təkcə xam neftdən getmir, həm də neft məhsullarına qoyulan limitdən, qiymətlərinə qoyulan limitdən gedir. Yaxşı, Rusiya qazını satmasa, daha doğrusu neftini satmasa, adı çəkilən ölkələr hansı addım atacaqlar? Soyuqdan donacaqlarmı və ya başqa problemlərləmi üzləşəcəklər? Bu artıq həmin ölkə vətəndaşlarının üsyana qalxması kimi bir anlama gəlir. Məntiqli sualdır, bəli, əlbəttə ki, məntiqli sualdır. Amma bunun da cavabı fikrimcə ondan ibarətdir ki, siz qeyd etdiniz G7. O G7-də qərarın kimin tərəfindən qəbul olunması mənə elə gəlir ki, bu gün artıq hamı üçün aydındır. Və G7 dedikdə biz hansısa bir bərabər hüquqlu, orada monolit bir sistemin olması barədə əgər fikirlər səsləndirsək, biz mənə elə gəlir ki, ən azı sadəlövh yanaşarıq bu məsələlərə. G7-də və Qərbdə sözsüz ki, konkret bir lider dövlət var. O lider dövlət gündə bu problemlərin dərinləşməsinin həm iqtisadi, zənnimcə, həm də siyasi çox böyük dividentləri var. Ən azından ona biz nəzər yetirə bilərik ki, bu ilin əvvəlindən Amerika Birləşmiş Ştatlarından maya qazının Avropaya ixrac həcmi nə dərəcədə artmışdır. Bugün faktiki olaraq Avropa qaz idxalında mərkəzi mövqedə Amerika Birləşmiş Ştatları dayanmaqdadır. Demək olar ki, Amerika xarici ticarətinin kəskin mənfi saldosunun aradan qaldırılmasında bugün ən effektiv üsul Avropaya qaz ixracatının təmin edilməsidir. Yəni, Rusiya bu bazardan çıxır, öz tərəfindən şaxələndirir, mümkün qədər Çinə və Hindistana Rusiya enerji daşıyıcılarının yeri gəlmişən həm neftdən burada söhbət düzdür, ilk növbədə neftdən gedir, amma Çindən gedirsə söhbət həm də qazdan. Rusiya bazarı, satış bazarlarını, istiqamətini bazarlarının dəyişir kəskin şəkildə. Digər tərəfdən qiymət artımı hesabına kompensasiya edir gəlirlərini. Amerika Birləşmiş Ştatları da çox belə böyük bir bazar əldə edir və yüksək qiymətlərdə, çünki maya qazının istənilən halda qiyməti yüksək olmalıdır və digər tərəfdən də qiymətlər bugün o qədər artıb ki, istər kəmərlər də geçsin, istər maya qazı formasında geçsin. Çox azdır, vaxtımız demək olar bitib, fikirlərinizi yekunlaşdırmağınızı xahiş edirəm. Əldə edən tərəf sözsüz ki, Amerika Birləşmiş Ştatlarıdır.